Qonaqlar da gəlir, klubun üzvləri də. Ora! Ora sən bütün şəhərə bax, ora! İşə başlayaq. Dayan, dayan, dedim dayan. Dayan, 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 zaman dayan. Ah, hicran olmasın aman. Salam, xoş gördük sizi. Əziz tamaşaçılar, mehriban kino həvəskarları. Bugün sizinlə yenə biz görüşə gəlmişik. Sizin telefon zənglərimizdən aldığımız məktublardan belə görünür ki, bizim verilişimiz xoşunuza gəlir. Ona görə də bugün biz çalışacağıq ki, sizi hardasa bir saat 50 dəqiqə belə əyləndirək. Xoş günümüzü, hər bir dərdi bəladan, qəm qüssədən sizi uzaq edək. Bugünkü görüşümüz bizim Afşaranın gözəl bir yeri olan Şüvələn restoranındadır. Nəysə, klubun üzvləri də gecikir, qonaqlarımız da gecikir. Gəlib çıxmayıblər. Bu adətdir də, daha indi bunu tərk etmək olmaz. Amma gələrlər, eybi yoxdur. Gec də olsa gələcəklər və sizinlə bugün verilişimizi davam etdirəcəyik. Mənə elə gəlir ki, deyəsən qonaqlar gəlir. Bugün bir xeyli qonağımız da var, gözəl-gözəl sənətkarlarımız var burada, gəlməlidirlər, onları biz dəvət eləmişik bu verilişə, qonaqlarımız da, gəlirlər. Qonaqlar da gəlir, klubun üzvləri də görünür, sözləşib, birləşib, bir yerdə gəlirlər. Lap əla, lap əla. Aha, gəldilər, gəldilər, gəldilər. Buyuruz, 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 sizi gözləyirik, sizi gözləyirik. Nəhayət bir yerə yığışdıq, verilişimizi başlaya bilərik. Başlamamışdan öncə mən istəyirəm, bugünkü qonaqlarımızı sizə təqdim edin. Çox gözəl qonaqlarımız var. Emin Sabitoğlu, hamımızın gözəl tanıdığımız, gözəl bəstəkarımız, çox şirin bəstəkarımız. Ərsəndir, gec-gec düşür əlimizə Bakıda. Daha artıq bugün məzuniyyətdədir, qayıdıb gəlib Türkiyədən. Çox gözəl. Ondan istifadə edib, Emin müəllimi də bugün verilişimizə dəvət etmişik. Çox xoş gəlib. Çünki o kino ilə çox bağlıdır deyə, ona görə də biz. Mən sayını bilmirəm, Emin nə qədər kino, musiqi bəstələyir. Filmlərə, bəli, çoxdur onların sayı. Bu yandan Suğra xanımdır, mənim çox sevdiyim bir adı dedim sənətkarlardan, aktrisalardandır. Hərçənd iki filmdə çəkilmişik bir yerdə, amma tərəf müqavilə olmamışıq. Həm Ulduzda, həm də Alma Almaya bənzərdə. Muxtar müəllimi tanıyırsınız, Muxtar artıq bizim klubun üzvüdür. İkinci dəfədir bizdə qonaq. Qonaq deyil, klubun üzvüdür. Çaşma da, çaşma. Daimi üzvüdür. Daimi üzvüdür. Vaqif İbrahimoğlu. Çox gözəl sevdiyim rejissorlardan biridir. Neçə illər bir yerdə çalışmışıq, işləmişik. İndi Azərbaycan Dövlət Yux Teatrının həm yaradısı, həm rəhbəri, həm baş rejissoru. Baxışım, hər bir ixtiyari Vaqifdədir. Çox gözəl də fəaliyyət göstərir o teatr. O yanda kimdir? Orada nə? Orada niyə boş qalıb ki? Mənə bax, orada Mirzə müəllimin yeridir. Mirzə müəllimi? Heç Mirzə müəllim gecikməz, nə əcəb onunla? O, nə bilim. Mirzə müəllimdən çıxmayan məsələdir ki, bu gecikə verilişə. Bəşə şollar su içir. Siz gecikə bilərsiniz, necə bugün gecikmişsiniz. Amma Mirzə müəllim gecikə bilməz. Deyəsən, gəlir axı. Gəlir deyəsən. Gəlir, gəlir. Qonaqlar hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi! Qonaqlar hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi! Yuxarı başa tez keçin, oturun yeyin için. Yuxarı başa tez keçin, oturun yeyin için. Tez düzün qədəhləri, tez düzün, çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün, çay süzün ay qədəhlərə, çay süzün. Hey, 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 hey.
Firizə müəllim, bir gün gecikmişsən. Amma cərimə eləyəcəydi səni, özün verdin cərimövü. Daha bir də gecikmə. Deyirəm, daha qonaqlarımız gəlir. Hacı qardaşımız icazə versəydi, mən bir kəlmə deyərdim buyur, ki, bizim bu kino klubun həmi daimi üzvləri və bugünkü qonaqlarımız xoş gəliblər. Mən sizə deyim ki, bizim ikinci verilişimizdən sonra, kino klubun ikinci verilişindən sonra bizim verilişin ünvanına çoxlu məktublar, teleqramlar, telefon zəngləri, bəli, telefon zəngləri və arzu istəklər də çoxdur. Yəni bizim verilişimizdə deyim ki, iştirak eləmək istəyən aktyorlar, sənət adamları çoxdur. Sözsüz ki, biz o imkan tapıb onların hamısını dəvət eləyəcəyik. Bu gün dəvət elədiyimiz bizim hörmətli qonaqları bir daha ürəkdən təbrik edirik və sözü veririk bizim kimə? Sağ tərəfə. Mən elə bilirəm ki, Vaqif İbrahimoğlundan başlasa daha yerinə düşər. Çünki bu yoldaşlar hamısı danışıb burada. Deməli, Flora xanım da danışıb, Muxtar qardaşımız da danışıb. Amma Vaqif təzə gəlib. Səsi çıxmır. Mən heç Vaqifi belə tanımıram. Mən Vaqifi həmişə hazır cavab tanıyıram. Hacı müəllim, üzr istəyirəm. İnşallah ki, bir tərəf Vaqifə aman verməmişik danışsın və üstünə düşmüşük onu. Çox qəribədir. İmkan versəniz, doğrudan danışıram. İmkan verir, deyəm danışsın. Mənim belə sakit oturmağımın səbəbi çoxdur. Mən istini açıqlamaq istəyirəm. Birinci, bu cür mötəbər, gözəl bir klubun sınağına, imtihanına dəvət olunmuşam. Mənim üçün bu böyük xoşbaxtlıqdır və həyatımda bəlkə də ən böyük bir hadisədir. Tarifatdır. Bəli, çox həyəcanlıyam, həm də ona görə ki, sağımda ömrüm boyu sənətinə, özünə, şəxsiyyətinə heyran olduğum bir sənətkarımız oturub və mən səhərdən onun əlini öpmək niyyətindəyəm. Bilmirəm, bilmirdim necə eləyim. İndi icazə versəniz əlini öpəyəm. İndi bahana düzəyəm. İcazə verin. Olar. Çox sağ olun, Vaqif müəllim. Mən sizi öpürüm, çox sağ olun. Amma bu əl olmadı ya. Gəlin ikinci dubldə eləyək biz. Yox, bəs də elə bir dubl bəs. Yəsə çox xoşuma gəldi. Qeyri səmimi oldu mən elə gəldi. Həmə yaxşı, ikinci dubl dost. Həyəcan. Bəlkə hələ bir 5-10 dubl bunu çəkək, hə? Oğullar danışmasın. Deyirsən, büyüyünkü verilişi ay muxtarələ buna həsəl edir. Kişi istəyir də arzusu var reyində, görürüm. Elə bir 2 dubl bəsləri çox. Məlumdur ki. Çox gözəl. Mən də Rus bəstəkarların birinin fortepiano və simfonik orkestr üçün bir lentini tapdım, qoydum ona, bu mənə dedi ki, sən məni ələ sayırsan, burada fortepiano yoxdur ki. Aha, gördüm ki, bu adam fortepiano səsini hiss eləməyib. Xamdır, xam. Nə bilim valla, getdim bir Şostakoviçin simfoniyalarından birini qoydum, bir hissəsini, orada laf hissləndi, dedi ki, ələ salmışsan məni, bu heç yaramır. Fikirləşdim ki, nə eləyim, dedim ona bir zənə var. Gələn ay başqa rejissorun jurnalıdır, onun üçün mən bir dənə fortepiano saxlamışam. Ta sənin xətirə onu sənə verirəm. Yalandan axtardım o dolabı, içindən çıxartdım yenə birinci verdiyim muskini. Birinci verdiyim fortepiano, bu qaz dedi, atan cənnətdir. Va, başqa. Va, belə bir məzələ atsın. Mən evin müəllim haqqında, daha doğrusu onun musiqisi haqqında bir şəkildə bir məzələ əhvalatı oldu. Şəkildə bir tanış adamın toyu deyim mənim, biz getmişdik ora. Demək, toy tezə başlayıb və bilirsiniz də, indi Şəki əhliləcə qonaqpərvərdir və nə qədər lətifə bilirlər. Biz də musiqilərə yaxın oturmuşuq, toyun əvvəldir. Deməli, bir dənə aqsaqqal, amma bilirəm ki, çox gözəl lətifə bazdır yəqin ki, mənə nəsə danışmaq istəyir. Evin müəllim, burada da sizin o lirik mahından bir nəfər gitarada çalır. Böylə, ha ağzına ki, acəmən mənim cümləyəm bir günü, böylə nə başlayıb çalmağa bir ənçinə. Abilə deyən, qutarı ciddi gülürüz mənə. Demə, əvvəlcə üzündə təbəssüm var. Kür, abilə, qutarı ciddi abi, o yəni, bu yəni, günləyəm bir günü, yenə başqa keçir ladda çalır həmən musiqini. Başqa ladda, başqa ladda, bu iki hafta get-gedə sifəti o dəhşətli filmlərdə olur. Gözləri zədə bərəli var, artıq sözünü deyəmir axı, bu yığılıb, içərdən yığıb özünü toplayıb. Birdən görür ki, yox, musiqi yeni lada keçdi, mənə qayıtdı, acəmən mənim, sənin canı oyayım mən. Hava evin sabit olub, bizim yerimizi, bizim fəxrimizdir. Amma dədəmin canı üçün, qəbri üçün.
Abi Emin Sabitoğlu ha bu müziğini ha bile yazmıyordu. Ha bu uşaqlar ha bunu çox ha bile uzun çalırlar. Ötən dəfə kino haqqında çox danışdım və sizə mən elə bilirəm ki yordum. Ona görə də ki, bir ikisini kəsmişdilər ki, çox oldu ona görə. Bugün sizlə bir lətifə danışım. Bu həm demək ibrətamizdir, həm də hamımıza lazım olan, xalqımıza da lazım olan bir sözdür. Bir nəfər gəlir müştərinin yanına deyir ki, əgər mən bir günah iş görsəm, Allah mənə haçan cəzasını verər? Müştəyid deyir ki, Allah vaxt məsələsindən deyə bilmərəm. Deyir ki, kim yaxşılıq eləsə, on qat onun əvəzin verərəm. Kim pisliyə eləsə, onun misli qədər ona pisliyi verərəm. Deyir, yox, mənim vaxtım ağırlandırır. Deyir, Allah səbir öyrənmək üçün bir mənbədir. Allah Taala deyir ki, səbri məndən öyrənir. Onun 40 gündən 40 iləcən səbri var. Bu da biraz dəm olur, keyfli olur, nə? Bir qapaz vurur, müştəyidim. Əmmaməsi keçir gözünün üstünə, qaldırır belə, deyir ki, ged evladım, Allah sənin müzdüyü versin. Bu qapıdan çıxanda ayağı dişir kandara, ağzı üstə yıxılı gerə, çıxdər sınır, dodaqlar fatır, qan qıysan durur ayağa. Deyir, sən dedim ki, Allahın 40 gündən 40 iləcən səbri var, bir qapaz vurdum sənə, yıxdı mənə ağzı üstə qan qıysan oldun. Deyir, evladım, o mənimki deyil. O kiməsə, haçansa, nəsə eləmişsən, bu odur. Mənimki hələ qalır. O borcdur, hə? Onsuz da bir gün bilirəm gələcək. Sözlərim sənin yadına düşəcək. Ayrılıq səni məndən aldı, sənin ömründə izim qaldı. Bağışla, onu da bilməsəm bağışla. Bilməzdim mayıs üstünü alacaq. Xəyalın hər an yanında qalacaq. Ürəkdə sevgin yuvası alır, mənim ömrümdə izin qalır. Bağışla, onu da bilməzsəm bağışla. Sənsə də son ümid yeri, ötənlər dönməsə geri. Onu da bilməyənləri unutma, unutma. Sönsə də son ümid yeri, ötənlər dönməsə geri. Onu da bilməyənləri unutma. Qəlbindən qəmli bir nəğmə süzülür. Bilirəm yenə ürəyin üzülür. Qürbətə getsən bütün yollar sənin ömründə izim qalar. Bağışla, bunu da bilməzsən bağışla. Ümidim çıraq olacaq yanımda. Nə qədər nəfəs qalıbdır canımda. Dünyamda sevgi odu yanar, mənim ömrümdə izin qalar. Bağışla, onu da
bilməsəm, bağışla. Min 963-cü ildə, yəni birinci kursda oxuyanda bizim kursu yığdılar, apardılar Mərdəkanda, Mədəniyyət Sarayında bir film çəkirdilər. O film Hacıbaba qardı, Ulduz filmini çəkirdilər. Bizi apardılar orada kütləvi səhnədə iştirak eləməyə. 3 manat pul verirdilər. İndi kim yadında? O 3 manatla amma xeyləni dolanmaq olurdu. Aha. Və belə biz baxdıq, gördük o çəkilənlərin arasında bir gözəl göyçək cavan bir qız var və öyrəndik həmin qız da o filmdə əsas rollardan birində, rolündə çəkilirdi və mən o vaxt elə Suğra xanımı gördüm və onun o sənətinə, kinoya olan vurğunluğunu hiss elədim. Və bir gün hamımız sevinir ki... Kinodakı rolünə, oynadığı rolə vuruldun ya özünə vuruldun? Hər ikisinə. Amma, baba, həqiqətə alma oynamada. Sən evə gedərsən, acı, eybi yox. Bugün doğrudan da Suğra xanım bizim Nəinki Ulduz filmində, bir çox filmlərdə çəkilib və bugün bizim qonağımızdır. Biz ürəkdən salamlayırıq Suğra xanımı və sözü veririk ona. Bilirik ki, kinona əlaqədar Suğra xanımın çox əhvalatları, yadda qalan əhvalatları var. Buyursun. Düzdür, məzəli hadisələr çox olur filmdə. Elə Ulduz filmində də yadımdadır. Yadınızdadır Hacı Baba müəllim filmdə nə cür döyüldü? Ay, yamaz, yamış, mənə ürəkdən döyürdü orada. Sonra Bəşir müəllim nə cür yıxıldı, yadınızdadır. Dublu təkrar olədi. Amma ki, ən bir də bir çox gülməli hadisə yadındadır Muxtar. Biz Muxtarla filmdə çəkilirdi Braziliya rejissoru Erminio de Souza Oliveira'nın. Orada polismeni oynayırdı, mən isə baş rolda çəkilirdim. Belə bir səhnə çəkilişi var idi, işgəncə səhnəsi. O gələ mənə işgəncə verərdi, bir şillə çəkərdi mənə. Mənim ürəyim indiyə can ağrıyır, Allah'ım. Bu səhnə bizdə heç yerə alınmırdı. Vurdun doğrudan şilləni. Yalvardı mənə. Mən vurmaq istəmirdim. Bəyin oğurlanması yalvardı. O siyavşı vurdun, sonra xanım. Əl-Abbası şeydə bu, nədir, o qızıl uçurumda Əl-Abbası. Baxdım elə çıxır, Allahın adı. Özü mən bir dubuldan artıq çəkilmirəm. Sürə xanım, çəkilmirəm. Səni qaytara bilərsin. Yox, lazımdır. Mən xayişimdə oldu. Muxtar kinomuzun vuran əlidir. Bir də ki, gecə çəkilişi idi. Sovetski məhəlləsində elə həmin filmdə çəkilirdi. Orada da ki, mənim deməli, bir səhnəm var idi. Gərək gecə küçədə qaçı-qaçı qışqırardım ki, kömək eləyin, kömək eləyin, məni öldürürlər. Bütün Sovetski məhəlləsi yatıb, birdən mənim səsimdəki biraz çürdü də. Özdəki rejissor da deyir ki, bərk qışqır, git. Bərk qışqır, mən də küçəni qaça-qaça qışqırıram ki, kömək eləyin, kömək eləyin, məni öldürürlər, kömək eləyin. Bir də görən ki, bütün Sovetski tökülübdür. Hamısı tökülüb ki, bu nə məsələdir, niyə öldürürlər, kimi öldürürlər? Sonra bir arvad da gəldi, baxdı mənə, baxdı, dedi, səni öləsən, gecəni yatmağa da qoymadı. O yaxşı yadımda qaldı. Bir gün gəncəlilərə deyirlər ki, alfabetdən J sözünü yığışdıracaq. Və hərfin yığışdıracaq. Onda gəncəli özünü itirir, deyib, Əqədən hanım. Bəs onda J hərfin götürəndən sonra başı sözünü necə yazacaq? Acı Lətifə bunda da ölkəlmə. Lətifə ondadır ki, o qadan alım sözü, siz mənə yarım saat orada başa salırdınız, qadan alımı necə deyirsiniz? Mən niyə susuldum, niyə dinlirdim? Çünki yenə də deyirəm, hamı danışırdı, gülürdü, Lətifələr söylürdü, mən də qadan alımı. Məşkin, bu qadan alımı deyirəm, indi bilmirəm, bu gəncəllər mənim bağışlasın. Gözünüz deyirsiniz. Necə çıxır bu jam sözü? Mənim başıma bugün belə oyun gəlir. Deməli, bir nişanlı zaman olan, nişanlısına zəng gedir ki, deyir, az qadan qalım sənin mən. Görüşə gələcəksənmi? Deyir, boy, ədə, gələcəm. Deyir, boy, az sənin jığlarını yeyir. 70-ci illərdir, biz Həyat Bizi Sınayır filminin çəkilişindəyik. Ucqar kəndlərimizin birində, yəni başqa respublika ilə, Dağıstanla sərhəd olan bir deməli, kəndlərin birindəyik və orada belə bir şənlik məclisi çəkilir.
Bizim de aktörler doğrudan da bizim halkımızın həmişə dikkatini öğreniblər, onların kaygısını öğreniblər. Ve aktörlerimizden biri demeli öyle olur ki, biz orada demeli bir haftalık mezuniyetteydik. Bu mezuniyet günlerinin birinde bu gedir bir restorana. Oturur əməlli başlı, yiyir, içir və bir də görürük ki, səs-küy düşür. Hanımız yığışırıq ora ki, bəs nə məsələdir? Siz deməyin, bu deməli, yiyib içəndən sonra qayıdır ki, bu məclisə baxır belə. Burada bir kişi yoxdur. Orada bir kişi yoxdur. Hamı dururlar, necə yəni bir kişi yoxdur? Yox, bu məclisə bir kişi yoxdur, tapılmır bu kişi. Deyirlər, sən nə danışırsan? Yəni, oradakı o qonaqlar da, deməli, qonşu Respublikanın da, deməli, nümayəndələri var orada. Dururlar ki, sən nə danışır? Bu pəs deyir ki, yox da, bir kişi olsa mənim şotumu verər. Bugün mən burada Emin Sabitoğlunun iştirakindən istifadə eləmək istəyirəm. Eminlə bizi çox böyük yaradcılıq telləri bağlayır. Bildiyiniz kimi, Emin müəllim nəinki kinoya, həm də teatrada çox gözəl musiqiləri bəstəliyib. Və bugün də, yəni mən istərdim, Emin, sizin burada olmanızdan istifadə edək də biz Bəxtiyar Vahabzadənin yağışdan sonra tamaşasındakı o tangosunu xatırlayaq. Bir payız axşamı, yağanda gör yağış, saplandı könlümə, alovlu bir baxış. Qamaşdı gözlərim, baxdıqca mən ona. Gözlərdə nə əfsun, gözlərdə nə məna. Dayan, dayan dedim, dayan. Dayan, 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 zaman dayan. Dayan, dayan dedim, dayan. Dayan, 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 zaman dayan. Hicrana olmasın aman. Hicrana olmasın aman. Bir payız axşamı, iki qəlb bir oldu. Buludlar dağıldı, dəryalar duruldu. Nəğmələr pıçıldar, yer mənə, göy mənə. Sevirəm, ey həyat, sirrini ver mənə. Dayan, dayan dedim, dayan. Dayan, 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 zaman dayan. Dayan, dayan dedim, dayan. Dayan, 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 zaman dayan. Ah, hicrana olmasın aman. Hicrana olmasın aman. Hicrana olmasın aman. Hey, olmasın aman. Bir neçə, bir iki, neçə, 15-20 il bundan qabaq bizi Eminlə dəvət eləmişlər Leningrada. Dəvət eləmişlər Leningrada və Leningrad Simfonik Caz Orkestri çalırdı. Deyim sizə ki, bir mən bir Emin getmişdik. Bizim, yəni Azərbaycanı çox gözəl qəbul edirdi. Bütün respublikalardan var idi. Ancaq bizim mahnıları, Eminin mən 3 mahnısını oxumalı idim. Bakı Sabahın Xeyir. Bakı Sabahın Xeyir oxuyanda cəmaat ayağa dururdu. Başa düşən, başa düşməyən sözlərin. Nə isə, bu dayan mahnısını mən oxumalı idim. Batkində görünür simpatiya ilə mənə yanaşırdı. Çıxmışıq səhniyə, mən çıxmışam, Emin də həyəcanla səhnənin qırağında gözləyir mənim. Oxumalıyam, başlamalıyam sizin kimi. Bir payız axşamı, yağanda gür yağış. Mahnı tam, Eminin iki mahnısının ikisində tangodur, bir latdadır. Mahnı əvvəli yadımdan çıxıb, ay Allah, mən nə oxumalıyam, bilmirəm. Musiqi çalırdı, ay, ay, qız, ay, Allahı deyib durmuşam. Bir də gördüm, bir də neyiniyim, neyiniyim, deyirəm. Deyirlər, sevmirəm, sevgi əzizliyim. Orkestr, bax, gelin, yazığın gözləri, özə mənə simpatiya, doğrudan da saçları biz durub mənə baxır. Yəni ki, bunun fakturası düz gəlmir. Sonra da darararararam, darararara, oxuyuram, oxuyuram, oxuyuram. Bir də mənə kimsə elə bil dedi ki, bax ki, səhnənin qırağına, inandırım sizi, Amalya xanım. Bir də gördüm, Emin, bax, indi göstərir əlində, saçından yapışıb, orada da divar var idi, divardan yavaş-yavaş sürüşüb. Onda mahnı yadıma düşdü, deyirəm, dayan, dayan dedim, dayan, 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 zaman dayan. Emin də belə elə, yıxıldı Allah'a amcım, yıxıldı belə elədi. Sonra hamısını çaşdım, necə oxudum, necə oxumadım, bilmirəm.
Deməli, Hicran tamaşasını hamımız bilirsiniz, Hicran tamaşasını hamımız görmüşük. Emin müəllimin ən gözəl tamaşalarından biridir. Yəni, Emin özü çox şirin bəstəkardır, bütün musiqiləri şirindir, yəni. Hicran tamaşasındakı musiqili komedi teatrının şah əsərlərindən biri olub, rəhmətlik Sabit Rəhmanın. Orada bir üçlü yeri var, deməli, Nəsibə xanımdır, Səyavuşdur mən. Orada bir söz var ki, deyirəm, yardım əlvizi bizə uzada bilərsinizmi? İndi Nəsibənin söz yadından çıxıb, özü televiziyyə çəkirlər tamaşanı. Hələ deyirəm ki, yardım əlvizi bizə uzada bilərsinizmi? Deyir, uzadaram, nöz uzadaram, əlini verir. İndi Siyavuşuna tutub gülmək, mənə də tutub gülmək. 5 dəfə bu sözü təkrar eləmişəm, gözüm də Emindədir, Emin də oturub direktuski lojada. Bir də görəm, Emin lojada gezişir. Gezişir, çünki burada bir improvizasiya gedir ki, rəhmətli Sabir Rəhman qalıb qıraqda. Ağzım, ağzım, dələ didiyimi deyirəm, bu da deyir, elə uzadıram əlimi. Çıxanda bayra Nəsibə xanım qeyd, əcil aflar, deyə gülürsün. Dedim, əcə, aləmi qarışdırdın, nə deyəcə deyək. Baxdım, gördüm, Emin lojada yoxdur, Emin çıxıb lojada. Yemək yedim, sonra konservatoriya getməliydim. Düşdüm prəkənlərdən aşağı, indi kamoyla başlığa gedirəm. Görəm əşi. Keçmiş kamoyla. Bəli, Süleyman Rahimov küçəsidir, özür istəyirəm. Demək, görəm bu küçədə deyənlər, orada hər tində deyənlər belə hörmət namusu mənə salam verir, biraz da gülümsəyirlər. Ondan qabaqki günündə axşamı təzə mahnım televizorda səslənmişdi. Deyirəm əşi, gör millət necə tərəqq edib. Bunlar hamısı məni... Hamısı baxıb, fikirləşirəm ürəyimdə ki, baxıblar hamısı. Bəli, gedirəm, bir iki dində düşdüm aşağı. Axırda bir qoca kişi mənə yanaşdı ki, dedi, oğlum, dedim, bəli. Bir əqqabı ağ yeymsən, obrisini qara. Demək, bunları mənə baxmağı, gülməyim alın üçün, yox. Yemək yedim, sonra konservatoriya getməliydim. Düşdüm prəkənlərdən aşağı, indi kamoyla başlığa gedirəm. Görəm əşi. Keçmiş kamoyla. Bəli, Süleyman Rahimov küçəsidir, özür istəyirəm. Demək, görəm bu küçədə deyənlər, orada hər tində deyənlər belə hörmət namusu mənə salam verir, biraz da gülümsəyirlər. Ondan qabaqki günündə axşamı təzə mahnım televizorda səslənmişdi. Deyirəm əşi, gör millət necə tərəqq edib. Bunlar hamısı məni, hamısı baxıb, fikirləşirəm ürəyimdə ki, baxıblar hamısı. Bəli, gedirəm, bir iki dində düşdüm aşağı, axırda bir qoca kişi mənə yanaşdı ki, dedi, oğlum, dedim, bəli. Bir əqqabı ağ yeymsən, obrisini qara. Demək, bunları mənə baxmağı, gülməyim alın üçün, yox. Görünür, kafaltı çox güclü olub. Yox. Yeni mahnı haqda düşünürdünüz, yeni meloziya fikirləşirdiniz, ondandır o. O sizə qabahətdir. O, Emin müəllim, bir günləri bir nəfər bir ayağına sapıq giyir, o, bir ayağına qaloş giyir. Soruşurlar ki, bu nədir giymirsən, bir ayağına sapıq, birinə qaloş. Deyir, bəs eşitmədin, hava bürosu xəbər verdi ki, bəzi yerlərdə qar yağacaq, bəzi yerlərdə yağış yağacaq. Bir padişah olur, bu padişahın çox gözəl nit qabiliyyəti olur, ancaq 5 dəqiqə. 5 dəqiqə danışandan sonra başlayırmış çərəmpərən. Bu vəzir vəkil deyirlər ki, bir başqa ölkədən qonaqlar gəlir, səfirlər falanlar. Necə eləyək ki, bu 5 dəqiqə danışandan sonra bunu məcbur eləyək ki, sussun, danışmasın da. Belə qərara gəlirlər, özünə də razı salırlar ki, bunun ayaq barmağına bir dənə viş bağlasınlar. O 5 dəqiqədən sonra demək, bu danışmaq istəsə dartsınlar, özünə də razı salırlar, razı olur. Demək, 5 dəqiqə çox gözəl danışır, hamı heyran qalır bunun danışığına. Əl çalırlar falan alır, oturur. Oturan kimi də qalxırlar ki, mən bir şey dartırlar bir şey, oturur, heç də dair. Qonaqları yol salırlar, hər şey falan, yığışırlar indi başına, padişah sağ olsun. O ikinci dəfə ayağa durdun, nə demək istəyirdin? Deyir, soruşmaq istəyirdim onlardan ki, görüm onların da vilayətində padişahın ayağına bir iş bağlayırlar, yoxsa onların da. Evimizdə şənlik var, yığılıblar qonaqlar. Evimizdə şənlik var. Yığılıblar qonaqlar,
açılıbdır süfrələr, düzülübdür töhfələr, qonaq gəlir bugün bizə. Çal, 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 Xarçaman bir hava çal, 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 çal. Bir oynaq şən hava çal, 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 çal. Oynasın qaynaqalar, çal, çal, çal. Oynasın qaynaqalar, çal, çal, çal. Qoy oğlan qız oynasın, çal, çal, çal. Bütün məclis oynasın, çal, çal, çal. Oynasın qaynaqalar, çal, çal, çal. Oynasın qaynaqalar, çal, çal, çal. Qoy oğlan qız oynasın, çal, çal, çal. Bütün məclis oynasın. Bu mahnı ilə Mirzə Məllim oynasın. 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 Hadisə olur, bir kişi rəhmətə gedir. Deməcəm, bunu gətirilir evlərin dostları, hayırlər ki, bu necə deyək bunun arvadına? Axı, bu belə dəhşət olacaq bizdə, belə acı yumurdu bu. Neynəsin, neynəsin, bir deyək ki, mən deyərəm, dayanım. Qapını döyür, gecək, salam yox ki, bacı, nə var, nə yox, araba, salam, atdı, sənə, necəsiniz, nə var, nə yox. Bəs, fəngət bacı tutaq ki, sizin ərvizə əgər başqa arvadla görüşsəydi, neyin arzunu? Deyir ki, onu vurub öldürərdim, edirildi, gətirmişik. Gətirin, ala meydanı gətirmişik. Vurub öldürüb gətirirlər. İndi necə deyirlər, yeni ruslar, hə? Belə bir ifadə var, novoy ruski, hə? Yeni rus küçədə arvadından gedir, arvadının gözü sataşır afişaya, oxuyur ki, Mozartın konsertidir. Deyir yoldaşına ki, gəl gedə konsertə də. O da baxır, deyir, niyə? Axı Mozart özü öz dilinə yazıb ki, bu konsert fleytə ilə orkestr üçündür, bizim üçün yox. Charlie Chaplin'in əla musikaları var. O bir musikisi var. Restoranda oxuyur. Tarari ra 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 ram. Tarari ra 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 ram. Tarari ra la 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 ra ra ji ra la la ra. Hə, ancaq o yaxşı oxudu. Ancaq bunu restoranda oxumur. Bu hava ayrı yerdə oxunur. Restoranda bunu oxuyur. Я усики нимрею, большой живот имею, хожу по ресторанам и в песенки пою. Белади. Öz entre oynir, oynir. Ayağını atırlar. Hadi Charlie Chaplin'de o kadar böyle güzel yerleri var ki, yerinde de düşür. Görsen ki, türmeye gelip bir nefer yoklamağa. Народный контроль. O her şeyin, her notun, Karakterini verir. Özü de o tempte gedir. Bilirsiniz, ona göre de o dahidir de. Bir devletli uşağın gönderdiği köyüne vakti. Oxumağa Leningrada. Bəli. Bir iki çay içəndən sonra uşağa bir daha telegram vurur atasına ki, mənim üçün 10 manat pul göndər, mən öyrənmək istəyirəm. 10 manat nə? Uşağa qızla şikilimi çəkdirim, göndərim siz üçün. Atası telegram vurur mənə 5 manat göndərir. Deyir ki, qızın şikilin çəkdir göndər, sənin şikilini yaxşılanır. Ərdürün bir filmi vardı, çəkirdik biz, demək, Ordubadlı gedirik çəkişlərimiz. Ordubadlı da Nehrəm kəndinə çox sataşırlar. Orada Nehrəmlərdən bir Lətifə danışdılar, icazə versiniz, onu mən danışardım. Yaşı pəndir olur. Hə, pəndir söhbəti olmadı. Deyir, bir kişi oğlun yola salıb əsgəriyə, o vaxt Rusiyyətə gedirdilər axı bizim uşaqlar. Tapşırır ona ki, Rusiyyətə gedirsən, orada qız xeylağı çoxdur.
Oğlum sən ne iş görürsən gör, amma evlənmək məsələsi olmasın ha. Qulağında sırğa elə bunu. Oğlu gedir, bunun üstündə 2 il keçir. 2 il tamam olandan sonra indi qayıdı, atası çıxıb bunu qarşılamağa. Görür ki, oğlu düşdü təyyarıdan. Yanında bir dənə sarı baş, bir dənə də uşağın əlindən, bir əlindən tutub, bir əlindən də bu. Çatan ki, buna bişir. Deyələ, mən demədim sənə ki, ordusu öyrənmə yinə. Dedə, vurma məni. Valla, Rusdur, Belarusdur. Kişi qeydir, bir işillə də mənə. Ama Belarusu mənə tanıtıcıyız, həm Belarusun lafeti olur. Belarus traktoru başa düşür. Bu mehrəmlilərin mənə hədiyəsi. Biz də Telmanla bu yaxınlarda çəkdiyimiz Qurama filmində bir çox gülməli hadisələrin şahidi olduq. 5 mərtəbənin altında, yeraltı keçiddə çəkirik. Telman orada sniker satır. Çox isti havadır, amma xalqımızın kino sənətinə, böyük kino sənətinə həmişə sevgisi, həvəsi olub. Və çox böyük bir dəstə əhatəyə alıb o çəkiliş meydançasını. Səhərdən axşamacan otururlar orada, özləri ilə skameyka gətiriblər, yəşiyin üstündə otururlar, baxırlar. Təbii bu sənətimizə olan hörmət, maraq. Və biz də kəndirlə o çəkiliş yerini belə məhdudlaşdırmışıq ki, keçməsinlər kameranın qabağından. Çəkilişin şirin vaxtında bir uşaq, Bakı uşağı, şəstlə belə ağır-ağır, ağır cəyir kimi kameranın qabağından belə keçir. Rejissor assistenti ona müraciət eləyərək deyir ki, qaqaş, axı, burada çəkiliş gedir. Oğlan belə aramla ağır-ağır döndü, baxdı bizə, dedi, qaqaş, Afrikada banan yiyir. Və getdi. Biz onu çəkdik. Telmanın öz maşınını taksi kimi bəzəmişdik, güya taksiçilik eləyir. Və bir şəhərin bir yerində dayanmışıq, hazırlaşırıq çəkilişə. Birdən bir maşın dayandı. Oradan bir ağbaş, çox ziyalı bir kişi başını belə çıxartdı, baxdı Telmana acı-acı. Ay Telman müəllim, başını buladı və getdi. Biz başa düşmədik əvvəl mənası nədir. Sonra görəndə ki, bu taksidir. Yazıq baxdı ki, sevimli aktör, ki, maşınını taksi eləyib, çıxıb küçələrə. Xatuşdur. Çox acınacaqlı bir an oldu. Çox. Mən elə bilirəm, dün doğrudan belə hamımız ürəklə söhbət elədik. Çox gözəl, səmimi keçdi məclisimiz. Mən xahiş edərdim hamımızdan bir yerdə, ki, o fəvvarənin yanına. Və Flora xanım orada bizim üçün bir gözəl mahnısını ifa eləsin. Biz də onu müşahidə edəyik. Olar mı? Gözəl. O fəvvarə bizi gözləyir, haçandan bizi gözləyir o fəvvarə. Buyurun, şey uşaq. Buyurun. Hiç bilmirəm qara yozluğunu, doğru mu sən, düzü mü sən? Mən həsrəti ötüb keçdim, sən həsrətin dözümü sən. Qulaqlarım cingildəyib, danışırsa sözümü sən. Qulaqlarım cingildəyib, danışırsa sözümü sən. Heç bilmirəm qara yazdım, doğru mu sən, düz mü sən? Mən həsrət ötüb keçdim, sən həsrətin düz mü sən? Qulaqlarım cingildəyib, danışırsan sözümü sən. Qulaqlarım cingildəyib, danışırsan sözümü sən. Oh,
da seni benden alan olsun. Hesret dolu bu yuhular yalan olsun, yalan olsun. Bana kalan hatireni unutulsun. Görüşümüz sona çatır. Sizə xoş ağaqlar, xoş günlər arzulayırıq. Sağ olun. Gələn görüşlərimizə.